Siz niyə kənarla 200 eyni verilişə heç vaxt çıxmırsınız? Bilmirəm, o istəmir ona görə. Niyə görəsən? Deyir, ailə-ailədir, yəni. Təzə seriala başlayır, inşallah. İndən danışmaq, ümumiyyətlə, 16 ildə... Təsəvvür, yox, ümumiyyətlə də mən deyirəm ki, yəni, deyirəm, nə olar, orada mənə də bir dənə rol verdi, deyir, yox, heç vaxt. Mən görməmişəm. O vaxtı da bir dəfə ki, hə, yox, deyir, yox, yox, sən olan yerdə mən mümkün deyil. Bir-iki dəfə niyə görəsən? Hə, yəni, ailə-ailədir, sənət-sənət, nə bilim, bu da bu. Bilirsən niyə görə? Bu ailələr ki, çıxır, sosial gözəl mesaj olur, bu ailələr ki, çıxır həyat yoldaşına, bilirsən nə gözəl təsir edir? Siz bilirsiniz nə qədər insanlar, nə qədər insanlar görürsünüz ki, ailə institutları dağılır bütün dünyada, dəhşətdir, vəziyyət çox acınacaqlıdır. Biz tələsirik ki, xoşbəxt cüdürləri tez-tez çıxardaq. Bax, nə yaxşı danışdı qadın, nə əziyyət çəkiblər, ayırmaq istəyiblər bunları, ondan sonra nə bilim, nə çətinliklər çəkiblər. Çox, çox çətinliklər. Görürsən ki, acda qalmışıq deyil, amma mübarizə aparmışıq, əyilməmişik, bax. Əgər ortada doğrudan da əsl sevgi varsa, mehribançılıq varsa, münasibət bir-birini tamamlayırsa, onda Allah ayırmasın. Amma ki, mən səbirsən, bəndə kim deyil? Sevgi deyil, 3 illiydi ya 5 illiydi, sonra sevgi deyil. Əşi, o sevgi keçir hörmətə, ondan sonra qarşılıqlı uşaqlarına görə. Onda sevgi deyil, ötəri bir həvəsdir.